Şənini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını, göydə mələkində ya qazi, ya şəhid bir mən bitər. Sən, ey istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı. Qızılqaya, hər daşın, hər qarışın qızıldan da qiymətlidir. Səni igid, cəsur əsgərlərimiz pillə-pillə, qarış-qarış fəth etdilər. Ey mənfur düşmən, eşit, bil, bu gün Qızılqayada, Lələtəpədə dalğalanan bayraq, sabah Şuşada, Laçında, Xan kəndində dalğalanacaq. O gün uzaqda deyil. Eşq olsun şanlı ordumuza. Yaşasın Azərbaycan! Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin, məhvərindən.